Adınız, soyadınız. Medine Hicran. İsmailov Taşdəmir. İntiqam Səmadov. Zahir Ələsgərov. Peşəniz? Təhsilini aldığım iqtisadiyyatçı, piyanist, aparıcı. Psixolog. Məşqçi müəllim. Paysar həkimi. Məktəbi neçənci ildə bitiribsiniz? 2011. 2007-də. 89-cu ildə. 1977-ci ildə. Necə oxuyubsunuz? Əla. Orta səviyyəli. Səmimi deyə bilərəm, elə bir nümunəvi şagird olmamışam. Mən orta məktəbdə orta təhsilimi alan zaman 8-ci sinifdə mənə əla təhsilə görə 4 nişanı veriblər. Zaatlı üçün üçü bu. Ən yaxşı oxuduğunuz? Biologiya. Azərbaycan dilini yaxşı oxumuşam. Tarixə, ümumiyyətcə, uşaqlıqda marağım tarixi Azərbaycan dili olub. Tarix, ədəbiyyat, fizikanı çox sevmişəm, kimyanı sevmişəm. Biologiya, kimya. Məktəb xatirələrindən nə danışardınız? Maraqlı. Maraqlı hadisələrdən. Dərsdən qaçmağı sevməyən şagird olsam da, həmişə sinif yoldaşlarımla birlikdə qaçmışam. Ondan sonra da geri qayıtmışıq ki, qaçmaq təklif edən uşaqlarım sinifdə oturublar. Görə də. Biz olmuşuq, biz şagird onlar olub, yaxşı şagird. Ya da müəllim də olubdu arada bir ki, gözlüyün gəlir, bir də baxmışıq pəncərədən ki, müəllim gedir evə. Məktəbimin adını verməyin. Danışmasan olmaz bunu. Mən 2-ci qrupa hazırlaşa gedib 3-cü qrupa iş vermişəm. Yəni mayın 31-ci günü. Baxdım adamlar çoxdur, iş vermədi. Dedilər növbəni gözlə, 2-yə iş verəsiydi. Mən getdim 3-cü qrupa iş verdim. Amma halbuki evdəkilər gözləyirdi, mən 2-ci qrupa qəbul olmalıyam. Hazırlaşdım, getdim, atam soruşdu, hara girsən. Mən 2 dəfə evdə yalan demişəm. Bu yaxşı yalan olsa da deməməlidim. Atam dedi, hara girsən? Dedim, şəhərə gedirəm. Heç nə demədi. Dedi, imtahana hazırsanmı? Dedim, hazıram. Yəni 2 dəfə ayın 3-cü günü mən Gəncəyə gələndə ayın 4-ü, ya bilmirəm, səhvələyəm, 5-i imtihanımız idi, 1-ci, 3-cü qrupları. İmtihandan iştirak elədim, yazdım, kəndə getdim. Cavablar çıxana qədər yenə mən coğrafi kitablarımda coğrafi hazırlan gedirdim. Bilmirdilər ki, mən 3-cü qrupa iş vermişəm. Cavablar internetdən çıxdı, 21 Azərbaycan dili yazmışdım, atam fənni, 9 ədəbiyyat. Yəni dedim ki, bəs belə belə də, mən internetə gedib çıxmışam, dedi, neçənin qrupa, dedim, 3-cü qrupa. Dedi, sən hazır deyildin, axı, dedim, yazmışam. 296 balına qəbul olmuşam, müəllimlər üstün psixoloji fakültəsində. Ən azından atam fəxri edə bilər ki, oğlum müəllim işləyir, yəni müəllimin adına cəmiyyətə ən azından layiqli bir evlad olduğunu düşünürəm. Bizdə bir uşaq var idi, Yunis müəllim kimya dərsindən çıxartdı ortalığı, ki, dərsi danış. Buna dedi, yaz ora kalium hidroksid. O da uşaqların üzünə baxdı, uşaqlar yerdən izah elədi ki, K, O, N. Hə, Yunis müəllim də belə başını aşağı sağa şunlar yazırdı. Dedi, yazdım mən bala, dedi, hə, dediyini də oxu. Kalium hidroksidi oxudu, KON. Göyçə mahalında Molla Pənaf Vaqif adına kiçik məzrə kənd orta məktəbini bitirmişəm. Çox gözəl bir məktəbimiz var idi. Çox gözəl qəlbimin, ürəyimin həmişə başında yaşatdığım, qəlbən sevdiyim müəllimlərim olub. Çox gözəl mənim ibtidai sinif müəllimim. Ondan sonraki mərhələlərdə, illərdə çox gözəl, həqiqətən onlardan mən təhsil almışam. Azərbaycan dilində ismin hansı halları var? İsmin 6 hal olmalıdır. Adlıq, yiyəlik, yönlük, təsirlik, yerlik. İsmin 6 halı var. Adlıq, yiyəlik, yerlik, yönlük, çıxışı, təsirlik. Təsirlik, çıxışlı. Adlıq, yiyəlik, yönlük, yerlik. Yoxdur, adlıq, yiyəlik, yönlük, təsirlik, yerlik, çıxışlı. Adlıq, yiyəlik, yönlük, adlıq, yiyəlik, yönlük, təsirlik, yerlik, əvəzlik. Adlıq, yiyəlik, yönlük, təsirlik, çıxışlı, 6. Yoxdur, mən çıxışlı, çıxışlı. Bəli, 6-sında doğru cavab verdiniz. Doğrudur. Bəli, başlamışdı. Orta məktəb o bazasında mükəmməl bilik almışıq. Mən də o cümlədə, mənim sinif yoldaşlarımın böyük əksəriyyəti, ancaq bilmədiklərim də ola bilər. Hamısı düzgün cavab verən nə deyilsiniz? Monsieur Jordan və Dərviş Məstəli Şah əsərinin müəllifi. Bilmiyorum onu. Haqverdiyim. Vay, ədəbiyyat. Kim yazdığı haqqında məlumatım yoxdur. Yəni, ədəbiyyatı biraz zəif mi oxumuşam, yoxsa yadından çıxı deyəm mən ama... Dərviş Parisi Partladır filmi də onun əsasında çəkilib. Onlar bilirəm, inan ki, bilirəm onlar. Ama kim idi, bilmirəm. Bildim. Bunu bilməm, ama ayıb olur. Cəlil Məmməd Quluzadə. Alma gəlir, amma özüm biabir eləyə bilərəm deyə demirəm. Mirzə Fətəli Axundzadəni fikirləşirəm. Bu ola bilər, çünki dramaturgiyanı bu yazıb. Mirzə Fətəli Axundov. Əminsiz? Əminəm. Axundov. Axundov. Mirzə Fətəli Axundov. Çünki onları mən həmişə səhv salıram. Haqverdiyevlə Axundov.
Ona görə onu bilməmək məayib olardı. Yox, o 100%-dir. Mirzə Fətəli Axundov. Bəli, Mirzə Fətəli Axundov cavab düzdür. Avtomobil sürürsünüzmü? Yox, təəssüf. Heç skorsa keçidəmirəm. Çox cəhd eləmişəm, alınmayıb. Qorxmuşam. Avtomobilin sürət ölçən cihazı necə adlanır? Spidometr. Avtomobilin yox. Sürət ölçən spidometr. Sürət ölçən spidometr. Spidometr. Sürəti spidometr. Mən səhv eləmirəmsə. Belə deyirik də. Ola bilər, olmaz. Düzdür. Spidometr. Azərbaycanda. Aha. Azərbaycanlılardan sonra sayına görə ikinci xalq. İranlılar olmalıdır. Onu biləm, Azərbaycan elə bir dövlətdir, çox millətlilərdir. Burada qeyri millətlər çox yaşayır, özdə qardaş kimi, bacı kimi yaşayır. Necə? Biləzgilər, avarlar, talışlar, udinlər, yahudilər. Ancaq faiz nisbətində daha çox hesab edirəm ki, ruslardır. Ərəblər olur. Çətini çəkərəm, ya talış deyərəm, ya ləzgi deyərəm. Türklər. Talışlar. Zonasını götürəndə talış olan. Dədəliyəm. Ləzgilər. Şimal tərəf ləzgi, cənub tərəf talışlar. Bəli. Ləzgilər. Götürəndə qusar, quba, xaçmaz, belə bu üzə gələndə balakən, ləzgi. Azərbaycanlılardan sonra ikinci xalq bizim ölkədə ləzgilərdir. Hal-hazırki dövrdə ilan? Bəli, 200 minə yaxın ləzgi yaşayır Azərbaycanda. Can qardaş. Yer kürəsinin mərkəzi hissəsini nə təşkil edir? Yer kürəsinin ekvator. Mərkəzi nə o? Ekvator? Topamayır. Nüvə təşkil yer kürəsinin mərkəzinin. Yer kürəsinin mərkəzinin nüvə. Nə işə baxır o? Yerin nüvəsi var da. Nüvə təşkil edir. Nüvə? Nüvə. Azərbaycan ərazisində mövcud olmuş bu dövlətlə eyni adda Avropada da ölkə var. Lüksemburg, kənd var. Bir də ölkə var. Fəaliyyətlər yoxdur. Atropatena. Ağqoyunlar. Atropatena. Azərbaycanda Albaniya. Albaniya. Neçə vaxtdır nam qapartmaq istəyirdim, mən ama. Nə qəşək, nə yaxşı. Yox, yaxşı oldu. Albaniya. Albaniya, həqiqi, Albaniya. Nə? Albaniya. Albaniya. Albaniya adında dövlət varmı indi? Ya, paytaxtı Viyana. Yox, Tirana'dır paytaxtı. Tirana. Tirana. Bəli, söhbət Albaniyadan gedir və bizim qədim Albaniyamızı... Şimalda yaranmış dövlətimizdir. Bəli. Qədim Albaniyanı müqayisə etmək üçün indiki Albaniyadan Qafqaz Albaniyası adlandırırlar. Düzdür. Hə, ay Allah. Bu adda Avropada da ölkə var, adı hətta Albaniya. Mən şey, Antalya'da suda boğulanda Albanlar köməyimə çağırırdım. Çünki o oteldə hamısı Albanlar idilər. Mən də boğulanda onları çağırırdım. Necə mənim yadımdan çıxdı ama. Yaxşıdır. Maraqlı xatirədir. Amma belə fərqli millətdirlər. Albaniya Avropada düzdür. Var. Həmin Albaniya deyil, yəni bizə heç bir adiyyatlar bizə yoxdur. Heç onun. Bizim ölkə ərazisində o adlan, o adı daşıyan rayon da yoxdur. Bir inzibati ərazi vahidi də yoxdur. Dərinin xarici qatı necə adlanır? Ekso ilə başlayır. Biologiyada. Ona yalancı olaram. Dermometr dəridir. Ən üst qat, eksodur, endo, ekso endo. Dərinin xarici qatı. Epidem. Ha, deyəcəm. Hər hansı bir fikriniz var mı? Okay. Ayda. Mən bildiyim bir şeydir. Dərin qatlarını çox yaxşı bilirdim əvvəllər. Üz? Epidemiologiya da var, hətta elə bir elm də var. Elə sırf dərinin üst qatını öyrənir epidemiologiya. Epidemiologiya. Epidermis. Epidermis. Epidermis, dərinin xarici qatı. Dərinin xarici qatı epidermis adlanır.
Çox ürəklə cavab verdim. Mən biologam. Dünyanın ən sürətli qaçan heyvanı. Kenguru olar ya, məncə. Leopard. Pişik eşitmişdim. Niyə? İlan da pişiki qaçanda tuta bilmirmiş deyə. Amma belə dünya miqyasında fikirləşəndə çox real gəlmir pişiyin qaçmağı. Leopard. İmin o sülalədəndir, qara rəng olur. Vaşaq ola bilər. Bəbir. Məsələn, şir real deyil. Şir biraz ağırdı da. Ağırdı, şir ağırdı. Adı sanı var, bir özünü ağır aparmalıdır mı? Jaguar. Belə arıq heyvandı. Heyvanı xatırlayıram, adını deyə bilmirəm. Bəbir. O gözümün qarşısına canlandırıram təxmini. Elə oxşuyur bu pələngəmi deyim, nəyimi deyim. Gepard. Lipart yoxsa Hepart. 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 Yox, fikirləşməyimiz Gepard dəyməzdi. 3 saniyəyə 110 km sürət yığır. Maksimal sürəti 93 km/saatdir. Hepart. Hepart. Düzdür. Azərbaycan filmi var, belə maraqlı, belə suallar verir. O tapır, hepartdır, ən yuxarı tullanan delfindir, nəvimlə. Axırda deyir, ağa zəki, mənim də sualım var, deyir, buyur. Sən nə qədər yaşayır? Böyründəkilər deyir, bir də tapansa kimi cavabını verəcək. Ağa zəki də tərini silir, mənim kimi dəndir. Gedə-gedə qayıdır, sonra deyir ki, ağa zəki, sən pişik tutana kimi yaşayır. Quranda neçə surə var? 124. Yox. Surə ayrı, ayə ayrı. Surə neçədir? 113. Ən böyük surə Bəqərədir, bunu bilirəm. Quran-ı Kərimi kitabı zaman-zaman vərəqləmişəm, ayələri oxumuşam, məlumatlıyam. İlk Fatihə surəsidir, onu bilirəm. Və rəqəmlər gözümün önünə gəlir. Kəsini çəkərəm dəqiq. 116. 114. 114. 114. 114. Quranda 114 surə var. Mendeleyev cədvəlində fosfor hansı hərflə qeyd olunur? Bitkisini bilirəm, o oksigen bilirəm, bir də xlor, bir cılı ilə. Cılı xlor. H hidrogen. F. F. P hərfindən. 5-ci qrupun əsas yarım qrupunda yerləşir. P. P, B. P, B. Məsə P. P var. Əmisən? P-dir. P. P hərfi doğru cavabdır. Yerin şimal və cənub qütbünü müəyyən eləyən cihaz. Şimal, magnet, yox. Cihaz. Nəydi o? Evdə də var. Öz ikisi birdən. Aaa! Mənim fikirəşdə adam yadına gəlmir. Nə o? Ay Allah, niyə belə oldu? O, bütün variantlar bir anda ağlıma gəlir. Bir çox şey yenəndə demək istəyirəm. Kompas olaya gəlir. Kompas. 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 Əvvəldə bir qədər qəliz səslənir sual. Ha, sonra... Sonradan aydın olur ki, sual sadəymiş. Mən elə düşünürəm. Düzgün düşünürsünüz. Kompas. Kompas düzdür. Suallar bitdi. Maraqlı təəssüratlarınız necədir? Özünüzü necə hiss edirsiniz bu suallardan sonra? Özümü yaxşı hiss edirəm. Düzdür, ola bilər, biraz suallara qarşısında fikirləşirəm ki, yadımdan mı çıxar, bilənmərəm deyə insanı istəyirsən, stres keçirsən. Amma, yəni, yaxşı oldu ki, həqiqətən sual cavabda iştirak eləməyəm. Yəni, sualın hamısını bilməsəydim də yenə də heç nə etdirmirdim. Mən təəssüf ki, evdə uşaqların dərsindən mən təmadə məşğul olmuram. Yəni, ola ona görə, vaxtınız olmur. Hə, vaxtım olmur, ona görə yadırğıram. Belə çağırdınız, dəvət elədiyinizə sizə təşəkkür edirəm ki, nə isə az da olsa yadıma saldı. Məktəb illərini mən zaman-zaman, demək olar ki, hər gün, hər zaman çox xoş xatirələrlə anıram. Müəllimlərimi çox böyük məmnuniyyətlə, çox böyük qəlb istəyinlə anıram həmişə və onlar mənim xatirimdə əbədi olaraq yaşayacaqlar. Çünki onlardan mükəmməl bir təhsil almışıq. Onları heç bir vaxt unutmaq olmaz. Əslində, özümə olan inamım çoxdur orta məktəb sualları ilə bağlı. Hiss olunur. Amma iki mövzuda, ədəbiyyat və coğrafiyada o qədər də iddialı deyiləm. Amma maraqlı oldu, öyrəndiyim şeylər də oldu.
Yəni bəzi şeylər də var ki, məsələn, gəlib araşdıracağam da, bu xüsusiyyətim də var ha. Bəlkə də ona görə. Gəlib araşdıracağam bəzi şeyləri. Eşək. Təşəkkür edirəm müsahibəyə görə. Mən təşəkkür edirəm.